UEFA'nın ilk baş katibi olmuş, Avropa Çempionatının kesilmez təklifini ileri sürmüş şəxsin şərəfinə Henri Delaunay Kuboku da adlandırılan bu kubok turnirin final oyununda qalib gələn komandaya təqdim olunacaq. Kubok Bakıdan sonra Danimarkanın paytaxtı Kopenhagen'a aparılacaq. Xatırladaq ki, Avropa Çempionatının 60 illik yubileyi münasibətilə Avro 2020'nin oyunları müxtəlif ölkələrdə təşkil ediləcək. A qrupunun 3 oyunu və 4-də 1 final mərhələsinin bir qarşılaşması Bakı Olimpiya Stadionunda olacaq.